Salamlayırıq əziz tamaşaçılar sizi bir daha və efirimizi musiqi davam etdirir səbinə. Mən istərdim ki, bizim gözəl musiqiçimiz var. Mütəmadə olaraq dəvət edirik. Həm müşahidə edir, həm sol ifası gözəldir. Onun çıxışını təqdim edək. Elvin Fəridli bugün səhər çağının qonağıdır. Sabahınız xeyir olsun. Sabah. Necəsiniz bu səhər? Çox sağ olsun. Yaxşı olasın. Mən bilirəm əladır, çünki məşqlərdə eşitdim. Elə şövqlə ifa edirdi ki, inşallah elə canlı efirdə də belə olar Elvin. Hazırsansa sözü sənə verir. Buyurun.